Paytaxtın Nərimanov rayonunda qəribə uğurluq baş verib. 3 nəfər əlbir olub, qanunsuz parklamanın qarşısını alınması üçün quraşdırılan dəmir tumbaları uğurlayıb. Çox keçmədən polis onları yaxalayıb. Narkotik vasitə istifadəçiləri, odlu silah saxlayan və digər uğurluq əməli törətməkdə şübhəli bilinənlər də saxlanıb. Nərimanov rayonunda avtomobillərin qanunsuz parklanmasına qarşı quraşdırılan tumbaları uğurlayan Ceyhun Mirzəyev, Eyvaz Əliyev və Elşən Həsənov tutulublar. Müəyyən edilib ki, onlar ümumilikdə 14 dəmir tumba uğurlayıb, müxtəlif ünvanlarda yerləşən əlvan metal qəbulu məntəqələrini satıblar. Oğurlanan tumbaların bir qismi aşkarlanaraq maddi sübut kimi götürülüb. Saxlanılan şəxslər barəsində məhkəmənin qərarı ilə 3 ay müddətində həbs qəti imkan tədbiri seçilib. Navaya parkın yanında tanışlarım Eyvazla, Ceyhunla turbaları açıb götürmüşük. Geçdik Navaya parkına, oturmuşdum maşına, dəmirlərdən gətirdim, qoydum maşını, bagajını apardı, verdim sorunu. Geçdim maşından Navaya parkın yanına, Bakı Nəqliyyat Agentliyinin turbaları var idi yolun qırağında, onları yığdı maşınıma. Paytaxtın Tovuza gedərək odlu silah satmaq istəyən paytaxt sakini Ruslan Zaliyev saxlanılıb. Üzərində narkotik vasitə də aşkarlanan Ruslan Zaliyevin satmaq üçün apardığı avtomatın yeri də məlum olub. Həmin yerə baxış keçirilərkən Kalaşnikov avtomatı həmin silaha aid daraq 18 ədəd patron və narkotik vasitə aşkarlanıb. Bir ilə yaxın idi, tapmışdım, məndə idi. Məqsədim də onu gətirib Tovuz rayonunda satmaq idi. Yəni konkret belə bir insan yox idi ki, mən danışım, əvvəldən gəlim onu ona satım, gəlim burada görək uyğundursa ondan sonra satmaq. Gəncədə psixotrop maddə və odlu silah əldə edib satmaqda, həmçinin mağaza və evlərdən oğluq etməkdə şübhəli bilinən şəxslər saxlanılıb. Şübhəli bilinən İlqar Ələkbərovun üzərinə baxış keçirilərkən 27 ədəd narkotik tərkibli güclü təsir edici həb aşkarlanıb. Odlu silah saxlamaqda şübhəli bilinən Elçin Əliyevdən isə 2 ədəd lüləsi və qundağı kəsilmiş müxtəlif markalı of tüfəngi həmçinin patron götürülüb. Qadına qarşı güc tətbiq etməklə mobil telefonu oğurlayaraq soyğunçuluq etməkdə şübhəli bilinən Vedat Sadıqov da yaxalanıb. Yolla gedirdim, 2 dənə xanım keçdi, keçliydim özümdə. Gördüm əllərində telefon var, telefonu götürdüm, qaçdım. 100 manata satdım. Evlərdən dəyəri 10 min manatdan çox olan tikinti və məişət əşyalarını oğurlayan Emin Rızayev və Ruslan Məmmədov da maddi sübutlarla saxlanılaraq istintaqa təhvil verilib. Şəhərdəki mağazadan oğurluq etməkdə şübhəli bilinən Atəş Paşayev də saxlanılıb. Faktlarla bağlı araşdırmalar davam etdirilir. Məhəmməd Hacızadə, ATV Xəbər.